Qaçma qüvvədə saxladılar. Belə də gözlənilirdi. Səbir olmaz. Salam mələkim. Bizim onsuz da bu məhkəmədən heç bir ədalət gözləntimiz yox idi. Məhkəmədə vəkillər çıxış elədilər və müdafiə tərəfinin ardından bütün sübutlar təqdim olundu və bəlli oldu ki, ittiham tərəfindən təqdim olunan sübutların heç bir əsası yoxdur. Tamamilə qondarmadır. İşlə bağlı dindirilən şahidlər üçü də necə olur ki, narkoman olur və eyni zamanda hadisə yerinə müstəntiq 13 dəqiqə ərzində, hadisə baş verəndən 13 dəqiqə ərzində gəlir, həm də protokol tərtib edir. Yəni, bütün saxtakarlıqlar ifşa olundu və orada 8 kamera olmasına baxmayaraq heç biri işləməyib. Yəni, belə absurd olmuraq, 8 kameradan biri işləməsin. Kimsə gedib orada avtomobildən qayda pozusun, o nəzərdə tutulmamış yerdə saxlasın, dərhal onu cərimə edəcəklər. Yəni, aydın oldu və prokuror da çıxış elədi o ittiham tərəfinin irəli sürdüyü sübutları demək olar ki, sübut edə bilmədi və bəlli oldu ki, bu məhkəmədə birinci instansiya məhkəməsi kimi teatral bir məhkəmədir, bir qondarma məhkəmədir. Əslində, təqdim olunan sübutlara hüquqi qiymət verilmədi və siyasi sifariş əsasında məhkəmə hökmü, birinci instansiya məhkəməsinin hökmü qüvvədə saxlanıldı və ona görə də Əlizamin Salayev siyasi məhbusdur, siyasi sifariş əsasında həbs olunubdur və bu hökmün heç bir hüquqi və mənəvi əsası yoxdur. Cəmiyyət tərəfindən də qəbul olunmur, qanuna da ziddir və bu məsələ Avropa Məhkəməsinə qədər götürüləcəkdir və biz Əlizamin Salayevin hüquqları uğrunda sona qədər də mübarizə aparacaq. Buyurun. Məhkəmədə nə baş verir bugün? Bir də üzr istəyirəm, onlar yollar ki, bir saniyə canlıda deyilsin sizə, bircə dəqiqə səbəb olurlar. Bir də çəkim, çəkirəm qalar. Məhkəmədə baş verəndə məncə jurnalistlər üçün qeyri-adidir, həmişə alışdıqları, bildikləridir. Bugün də elə nə qədər nə baş vermişdi, o da davam elədi. Tərəflər çıxış elədi. Tərəflər çıxışa qədər vəsadət oldu ki, birinci instansiya məhkəməsində hal şahidi dindirilməmişdi, onlar dindirilsin və təbii ki, rədd edildi. Tərəflər çıxış edildi. Apellyasiya məhkəməsinin əsas funksiyası birinci instansiya buraxılmış nöqsanı aradan qaldırmaqdan ibarətdir. Lakin heç bir nöqsanı aradan qaldırılmadı, əksinə yenə hökm qüvvədə saxlanıldı. Həmişə olduğu kimi, bu qədər. Zamin bəy özü nə dedi? Zaman bir acılıq elan eləyib, ayın 10-undan acılıq elan eləyib və acılığı davam elətdirir. Və çıxışında bir dedi ki, bu Səhəliyyən rayon polis idarəsinin də apardığım polis idarəsindəki rayonda narkotik ilə bağlı məsələlər qaldırırdı və bununla polis rəisi ilə münasibətlərimiz pisirdi və onun əsas səbəbi də mənim pis olmamın səbəbi budur. Siyasi fəaliyyətimlə bağlıdır, Səhəliyyən şəhərindəki fəaliyyətimlə bağlıdır. Kasasiya şikayəti veriləcək mi? Əlbəttə veriləcək.